إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Əziz və dəyərli qardaşlar, hər birinizi bu gözəl məclisdə, mübarək məclisdə xoş gördük. Allah Subhanahu wa Taala bizi bu məclisdən bağışlanaraq çıxan kəslərdən eləsin. Allah Subhanahu wa Taala bu məclisimizi xeyirli, bərəkətli eləsin. Bizi də bu məclisdən fayda götürənlərdən eləsin, ya Rabb. Deməli, inşallah mövzumuz firqələr barəsində olacaq, təfriqəçilik barəsində olacaq. Yəni, qısa və müxtəsər müqəddimədir inşallah. Çalışacaq ki, yəni, tam da olmasa müəyyən qədər məlumat verir. Deməli, ümumiyyətlə, insan bilməlidir ki, yəni, cəmaat olmaq, bu, Allah Sübhanə və Teala'nın insanlara bir əmridir. Parçalanma isə, təfriqəçilik isə, ixtilaflar etmək isə, bunu Allah Sübhanə və Teala bizim üçün bəyənmir, bunu xoşlamır. Və ümumiyyətlə, insanlar ta yaradılandan, Adəm Peyğəmbərdən, ta Nuh Peyğəmbərə qədər, yəni bu 10 əsr arasında, onlar hamısı bir din üzərində idilər, cəmaat idilər. Aralarında heç bir ixtilaf, heç bir çəkişmə, heç bir təfriqəsi yox idi. Lakin, artıq Nuh Peyğəmbərin zamanından, şirk artıq ortaya çıxandan sonra belə insanlar bölündülər. Bunun arasında 10 əsr oldu. Allah Subhanahu wa Taala buna görə artıq o ixtilaflar baş verəndə, çəkişmələr olanda bizə Allah Subhanahu wa Taala müjdəliyən və qorxuzar peyğəmbərlər göndərdi. Necə ki, barda məşhur ayət-i kərimədə bilirsiniz ki, bizə Allah Subhanahu wa Taala Bəqərə surəsində buyurur ki, "Kənən nəsu ümmətən vahidə." İnsanlar deyir, tək bir ümmət idilər, birinci. Lakin, فَبَعَثَ اللّٰهُ النَّبِيِّينَ مُبَشِّرِينَ وَمُنْذِرِينَ وَأَنْزَلَ مَعَهُمُ الْكِتَابِ بِالْحَقِّ لِيَحْكُمَ بَيْنَ النَّاسِ فِي مَخْتَلَفُوا ف۪يهِ Sonra isə Allah Subhanahu wa Taala onlara azab, yəni onlara həm müjdələyici, həm də qorxusan peyğəmbərlər göndərdi. Və bu peyğəmbərlərlə yanaşı Allah Subhanahu wa Taala kitablar nazil etdi ki, insanlar ixtilafa düşdükləri zaman o peyğəmbərlər, o kitabların onların arasında hökm versinlər. Deməli, bu ayət-i kərimənin birinci hissəsində kənən nəz ümmətən vahid, insanlar bir ümmət idilər. Sonra parçalanma oldu. İbn Abbas radiyallahu anhümə bu ayənin təfsirində buyurur ki, yəni, Adəm peyğəmbərlə Nuh peyğəmbərin arasında 10 əsr var idi və bu 10 əsrdə hamısı İslam üzərində idilər. İbn Atan Rahim Allah buyur ki, bu yəni, ən səhih təfsirlərdən İbn Abbasın bu ayə verdiyi təfsir. Lakin Allahın rəhmətindən, bu ümmətə olan şəfqətindən, Allah Subhanahu wa Taala bu ümmətə Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem göndərdi ki, həm cinlərə, həm insanlara göndərdi ki, insanlar bir olsunlar, parçalanmasınlar və bir-birlərinə qarşı daima sevgidə, məhəbbətdə olsunlar və bir mənhəc üzərində olsunlar və bir hədəfə qursunlar. Deməli, cəmaat olmaq, əziz qardaşlar, ümumiyyətlə, dinin tələb elədiyi şeylərdəndir. Ona görə də dinin əgər möhkəm ayaq üstə qalmağını istəyirsə, deməli, insanlar parçalanmaqdan, təfriqəçiyə bölünməkdən, ixtilaflar etməkdən çəkinməlidirlər. Belə din möhkəm ola bilər. Və ona görə də Peyğəmbər sallallahu aleyhi ve sellem bizi çəkindirib, firqələrə bölünməkdən və Allah Rasulü sallallahu aleyhi ve sellem doğru danışa və həmçinin doğruluğu təsdiq olunan Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, mənim ümmətim bu məsələdə özlərindən qabaqçılara tabi olacaqlar. Yəni, onların arasında parçalanma olacaq. Necə ki, barədə məşhur hədisdə, Muavi ibn Əbu Süfyandan gələn hədisdə buyurur ki, bir gün Allah Rasulü sallallahu aleyhi ve sellem buyurdu ki, bilin agah olun ki, həqiqətən də sizdən əvvəlkilər, sizdən əvvəlki ümmətlər, kitab əhlindən olan insanlar 72 firqəyə bölündülər və bu ümmət də
73 firqəyə bölünəcək. Onların 72-si ateşdə, biri isə cənnətdədir. Peyğəmbər sallallahu əleyhi və səlləm onlar cemaat əhlidir. Və sonra Allah Resulü sallallahu əleyhi və səlləm bidətlər barəsində buyurur ki, yəni ümmətindən bir qrup insanlar çıxacaq ki, bidətlər quduz xəstəliyindir. Sahibinin işlədiyi kimi onlar da bu bidətlər işləyəcək. Hətta Amr radiyallahu anh buyurur ki, yəni yerimədi damar oynaq qalmayacaq. Deməli Allah Resulü sallallahu əleyhi və səlləm bizə bu hədisdə iftiraq hədisində, yəni bilin onu da deyim ki, hətta bəzi bidət tayfalar bu hədisi qəbul etmək istəmirlər. Ki yəni onlar deyirlər ki, hədisin son hissəsində zəifliyi və lakin hədis əlhamdülillah səhihdir. Məşhur Xalvan rahimehullah hədisi səhihləşdir və həmçində bir çox hədis kitablarında bu hədis səhih olaraq keçir. Bu hədisdə Allah Rasulullah sallallahu əleyhi və səlləm bizə qeybi əmr barəsində bizə xəbər verir. Ki, yəni həm özündən qabaqçı ümmətlər barəsində danışdı bu hədisdə və həmçinin də bu ümmətində baş verən ixtilaflardan danışdı, bunlar baş verəcək. Deməli Allah Rasulullah sallallahu əleyhi və səlləm yəni havadan danışan deyil idi. Allah Rasulullah sallallahu əleyhi və səlləm vəhiy əsasında danışırdı və həmçinin o buyurdu ki, bu ümmətdə də bidətlər olacaq. Və bu bidətlər deməli quduz xəstəliyi kimi yəni insanlara sanki yapışacaq. Yəni Allah qorusun, hətta elə insanlar olacaq ki, yəni bu günümüzdə də bunu görürsüz. Bidətindən dönmək istəməyən insanlar var. Bidətində yəni inatkar olan insanlar var. Həqiqətən də bu çox yəni ağrılı, acılı bir xəstəlikdir ki, artıq bu xəstəlik insana toxundusa, ondan qurtulmaq çətin olur. Ona görə insan qanun Allahdan istəməlidir ki, Allah subhanahu wa ta'ala onu yəni bu yol üzərində sabit eləsin. Deməli Allah Resulullah sallallahu əleyhi və səlləm bizə bu hədisdə xəbər verdi ki, yəni onlar niyə görə həlak oldular? Çünki onlar kitaba və həmçinin peyğəmbərlərinin yoluna müxalif olduqlarına görə onlar beləcə həlak olub firqələrə bölündülər. Deməli insanın nicat tapması da nə ilə mümkündür? Kitab və sünnə, Quran və sünnəyə bağlanmağı ilə mümkündür. İnsan əgər kitab və sünnəyə bağlanarsa, möhkəm olarsa o zaman ixtilaf olmaz və həmçinin təfriqəsizlik də baş verməz. Ona görə də yəni bu insanlar havalarına, nəfsi istəklərinə uyduqlarına görə ona görə bu insanlar həlak oldular. Əgər insan istəyinə, nəfsinə qalib gələrsə, havasına qalib gəlib, haqqa tabi olarsa, inşallah ki, bu insan nicat qazanan kəslərdən olar, uğur tapan insanlardan olar. Ona görə alimlər buyurur ki, ümumiyyətlə bu ümmət, yəni ümumiyyətlə sələf-i salih, əhl-i sünnə və cəmaat, sanki insanlar üçün bir öndərdir. Bütün insanlar üçün bir öndərdir. Sanki onlar əllərində bir bayraq daşıyırlar və əhl-i sünnə insanlar üçün, məxluqat üçün bir dəlil və insanları xeyrə çağıran bir toplumdur. Ona görə İbn-i Qayyim rahimehullah əhl-i sünnə barəsində buyurur ki, sələf-i salih barəsində buyurur ki, onlar deyir, Allahı tanıyanlar və həmçinin onun kitabını əməl edənlər, onun dinini gözəl bilənlərdir. Həmçinin onlar mücrimlərin, möminlərin yolunu təfsilatlı şəkildə öyrənən insanlardır, bundan agah olan insanlardır. Həmçinin sözünə davam edərək buyurur ki, əhl-i sünnə, sələf-i salih insanların arasında ən elmli və həmçinin insanlara qarşı ən faydalı, həmçinin də onlara ən çox öyüddə nəsihətdə olan kəslərdir. Və sələf-i salih əhl-i sünnə, yəni onlar sanki hidayətin bir dəllidir onlar. Həmçinin Şeyx Hüseyn İbn Teymiyyə rahimehullah bilirsiniz ki, yəni bu barədə də onun gözəl bir sözü var ki, əhl-i sünnə insanlar arasında ən elmli və həmçinin də məxluqata qarşı ən rəhimli olan kəslərdir. Deməli, əziz qardaşlar, əziz müsəlmanlar, ümumiyyətlə insan bilməli ki, niyə görə biz firqələr barəsində öyrənirik? Yəni bunda hədəf, bunda məqsəd nədir öyrənməkdə? Niyə görə firqələr barəsində məlumatlı oluruq? Birinci hədəfimiz ondan ibarətdir ki, əgər insan firqələr barəsində öyrənsə, məlumatlı olsa, bu insan kitab və sünnəyə, Quran və sünnəyə həris olacaq. Və Quran və sünnəni öyrənməyə çalışacaq və həmçinin də biləcək ki, bərəkət Quran və sünnəyə sarılmaqdadır və təfriqəsi isə yalnız şər gətirir. Və ikinci hədəf isə niyə görə firqələri öyrənirik, firqələr barəsində elmə yelənirik? Ona görə ki, artıq sən firqələri öyrənəndə əhl-i sünnənin orta mövqeyi tutduğunu görürsən və görürsən ki, əhl-i sünnənin sözləri, etiqadı zəlalətdən, ifratdan, hətta aşmaqdan və həmçinin də səhlənkarlıqdan, yəni təfriqdən uzaqdır. Onlar hər bir məsələdə orta yolu tutarlar. Yəni biz
diğer firqələrə baxanda görərsən ki, ya onlarda gülüb var, ya ifrat var, ya da təfrit var. Lakin Əhl-i Sünnə, Sələf-i Salih hər bir məsələdə orta yolu tutandır. Həmsinin də insan firqələrə öyrənəndə bilir ki, yəni bidət ümumiyyətlə parçalanmanın başıdır. Əgər bidətlər baş verdisə, bidətlər olduysa artıq təfriqəsinin olması labüddür. Və həmsinin əgər insanlar sünnəyə sarılsalar, onda deməli insanlar cəmaat olarlar. Deməli, bidət təfriqəsidir və həmsinə sünnəyə sarılmaq isə cəmaat olmağı gərəkdirir. Ona görə də insanlar nə qədər sünnəyə sarılsalar, inşallah ki, bir o qədər də onlar ölünməkdən uzaq olarlar. Və həmsinin də növbəti hədəflərdən, ümumiyyətlə, insan firqələri öyrənəndə bilir ki, nicat tapan firqə kimlərdir? Cəmaatla bir yerdə olanlardır. Hansı ki, o cəmaat Peyğəmbər sallallahu aleyhi ve sellem gətirdiyinə, onun sahabələrinin göndərdiyinə muvafiq olan bir cəmaatdır. Peyğəmbər sallallahu aleyhi ve sellem nəyi əmr edibsə, nəyidən çəkindiribsə, sahabələri nəyi buyurublarsa və sələf-i salih bunu necə fəhm edibsə, onlar da məsələləri o formada fəhm edərlər. Və sonra isə 5-ci hədəflərdən isə insan əgər firqələri öyrənsə, həm qədim, həm müasir firqələri öyrənsə, inşallah ki, həmən insan yəni o firqəyə düşməkdən özünü salamat edər. Artıq özünü oraya düşməkdən qorumuş olar. Necə ki, Hüzeyf ibn-i Yəmən radiyallahu anhu məşhur deyimində buyurur ki, insanlar da Peyğəmbər sallallahu aleyhi ve sellemlə xeyir haqqında soruşurdu, amma mən Peyğəmbər sallallahu aleyhi ve sellemlə şər barəsində soruşurdum ki, qorxudurum ki, ona düşməyim deyənə. Deməli, insan öyrənir, şəri bilir, tanıyır ki, ona düşməsin. Necə ki, məşhur bir deyimdə, beytdə kesir ki, Arafdur şərri, lə li şərri, ləkin li təvqqihi. Və mən ləm yarafi şər minən nəsi yəqafihi. Mən deyir, yəni şəri öyrənməkdən məqsədim o deyil idi ki, bilim ki, filan ki, şərdir. Xeyr, öyrənməkdən məqsədim o idi ki, o şərdən uzaq olun deyənə. Həqiqətən də kim əgər şəri bilməzsə, o insan şərə düşər. Ona görə də insan məlumatlı olmalıdır, firqələr barəsində elmlənməlidir ki, yəni, təfsiratla olmasa da müəyyən məsələlər bilməlidir ki, hətta onların toruna, onların şəbəkəsinə düşməsin. Həmsinin də əgər insan firqələri öyrənərsə, yəni bunu öyrənməkdə hədəflərdən də odur ki, insan ümumiyyətlə öyrənəndə firqələri görür ki, müəyyən firqələrin doğrudan da çirkin əqidələri var. Artıq sən əqidəni öyrənəndən sonra, onların əqidəsindən xəbərin olandan sonra artıq beləliksə sən xeyirlə şəri və haqla batılı inşallah ki, ayırt edə biləcəksən. Necə ki, Allah Azə və Cəllə buyuracaq, kədəlik nüfassil əyəti və litəstəbinə səbilil mücrimin. Uzə Allah Subhanahu wa ta'ala buyuracaq ki, bizdir ayələrimizi beləcə deyir, geniş izah edirik ki, günahkarların yolu açıq aydın bilinsin. Deməli, bu ayənin təfsirində İmam Qurtubi rahimehullah buyurur ki, və izə bənə səbilil mücrimin, əgər deyir, sən deyir, mücrimlərin yolunu tanısan, bilsən, xəbərdar olsan, fəqat bənə səbilil müminin. Onda sən artıq möminlərin yolunu tanımış olacaqsan, bilmiş olacaqsan. Deməli, artıq insan bidət firqələrdən xəbəri olandan sonra artıq nədir onun üçün yəni haqq yolu tanımaq artıq ona asan olur, rahat olur. Və həmsinin də insan firqələri öyrənəndə, yəni öyrənməyində məqsəd odur ki, hədəf odur ki, təbii ki, bu yəni elmi insanlara aiddir, həmsinin də elmdə möhkəm olanlara aiddir ki, artıq firqələr barəsində geniş məlumat toplayır ki, onları dəvət edə bilsin. Onları o bataqlıqdan, onları usurundan çıxara bilsin. Necə ki, Allah Rasulullah sallallahu aleyhi ve sellem, Əli radiyallahu anh dəvət barəsində buyurur ki, yəni Allaha and olsun ki, deyir, Allahın sənin əlində bir insana hidayət verməsi sənin üçün qırmızı dəvələrdən daha xeyirlidir. Deməli, insan firqələr barəsində öyrənir ki, geniş məlumat toplayır ki, o fikirə düşənlərə dəvət eləməyə bacarsın. Çünki artıq səndə bazı olandan sonra artıq dəvət edə biləcəksən. Kifayət qədər bazı olandan sonra şübhələri dəf edə bilsən, şübhələrə səndə cavab olsa, inşallah ki, yəni Allahın izni ilə, yəni onun hidayətinə səbəb ola bilərsən. Həmçinin insan firqələri öyrənməkdə hədəflərindən də biri odur ki, yəni ümumiyyətlə insan bəzi firqələrə baxanda görür ki, doğrudan onların həm fitrətə, həm də ağla zidd fikirlər var, müxalif fikirlər var. Həmçinin növbəti hədəflərdən isə odur ki, İnsan firqələri öyrənəndə görür ki, onların doğrudan İslam cəmiyyətinə böyük zərərlər var. Müsəlmanlara böyük zərərlər var. Və bu da sizə gizli deyil, xafi deyil, hər biriniz bundan xəbərdarsınız.
bidət tayfaların İslam'a vurduğu zərərlər hətta kafirlərin zərərindən də daha çoxdur. Buna misal xavarizlər olsun və ona bənzər tayfalar olsun. Və sonra isə firqələrə öyrənməkdə hədəflərdən isə olur ki, onlara yəni onlardan çəkindirmək. Zəki Şeyx Hüseyin İbn Teymiyyə rahimehullah bidət əhli barəsində və həmçinin bidətə çağıranlar barəsində buyurur ki, onlardan ümumiyyətlə çəkindirmək, onlardan təhsil etmək, hansı ki onların yəni sözləri kitab, Quran və sünnəyə müxalifdir. Bu insanların halını bəyan etmək və ümməti onlardan çəkindirmək müsəlmanların ittifaqına vacib olan əməllərdəndir. Necə ki, İmam Əhməddən soruşulur ki, bir kişidir oruç tutur və həmçinin namaz qılır, etikaf eləyir. Bu deyir sənə daha sevimlidir, yoxsa ki onun bidət əhli barəsində danışması. İmam Rahimullah buyurur ki, onun bir namaz qılmasına gəldikdə, gecə namazını qılması və həmçinin etikaf eləməsi bunun özü üçündür. Amma bidət əhli barəsində danışması isə bunun faydası bütün müsəlmanlaradır, bütün ümmətədir. Yəni, namaz qılması, etikaf eləməsi bunun ancaq özünə aiddir. Aydındır, amma bidət əhlindən çəkindirmək, onlar barəsində danışmaq, onlardan təhsil etmək, onların halını bəyan etmək, aydındır, bu təbii ki, bütün müsəlmanların bunda məsləhəti var və bu bütün müsəlmanlarsa daha faydalıdır. Və İmam Əhməd Rahimullah buyurur ki, bu daha faydalıdır, daha faydalıdır. Və həmsinin də, bu Allah yolunda cihaddan sayılır, onların halını bəyan etmək, Allah Subhanahu wa Taala dinini, şəriətini təmizləməkdir, düşmənlərdən və həmsinin də bu şəriəti bəyənməyənlərdən. Və bu, müsəlmanların ittifaqı nədir ki, vacib olan əməllərdəndir. Və əgər bidət əhlindən çəkindirilməsə, onların halı bəyan edilməsə, onda din fəsada uğrayar və artıq dində sanki bir xəlal olmuş olar, boşluq olmuş olar, əgər bunların halı bəyan edilməsə. Ona görə də alimlər buyurur ki, yəni bu bidət əhlinin halı hətta yəni, bir ölkənin, bir şəhərin mühasirə alan kafirlərin halından daha şiddətlidir. Çünki bidət əhlinin əsas məqsədi odur ki, onlar birinci növbədə insanların qəlblərini xarab eləməyə çalışırlar. Və sonra isə, yəni, bundan sonra qeyd edəcəyimiz məsələ qısa müxtəsir olaraq, biz Allah Subhanahu wa Taala həmsə Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, bizi bölünməkdən çəkindirir. Təbii ki, yəni bu, yəni, firqələrin baş verməsi labüddür. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem əgər deyibsə, deməli onun yəni, baş verməsi nədir? Labüddə olacaq. Və ona görə də insan çalışmalıdır ki, Allahdan daiman bu hədisi eşidə-eşidə tez-tez Allahdan sabitlik istəməli. Lakin, Əhlüsünnə sələfi sal insanlara cəm olmağa çağırır. Amma dedik ki, təfriqəsi yaradanlar kimlərdir? Bidətə çağıranlardır. Hər bir bidətə çağıran insan insanları parçalayandır. Ona görə insan çalışmalıdır ki, onlara tabi olmasın ki, hətta cəmaatı parçalayanlardan sayılmasın. Oca Allah Subhanahu wa Taala da bizə əmr edir ki, وَاَتَسِمُوا بِحَمْدِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا Hamını da Allahın ipindən yapışın və parçalanmayın. Yəni, bu ayət-i kərimədə Oca Allah Subhanahu wa Taala bizə buyurur ki, Allahın ipindən möhkəm yapışın, hamını da parçalanmayın. Yəni, o ipdir ki, yəni Allah Subhanahu wa Taala dini, kitabı və həmsə Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsidir ki, bu bizə Allaha yaxınlaşdırır. Ona görə insan Allahın dinini düzgün yaşayarsa, kitabına doğru dürüst əməl eləyərsə, Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsinə doğru dürüst yaşayarsa, inşallah ki, bu insan cəmaat əhlindən olar. Və ona görə də dedik ki, nicat Allahın dini üzərində olmaq və həmçinin kitabda möhkəm sarılmaq və həmçinin sünnəyə möhkəm bağlanmaqdadır. Sonra isə başqa ayət-i kərimədə, ucaq Allah Subhanahu wa Taala ki, وَلَا تَكُونَ كَلَّذِينَ تَفَرَّقُوا O insanlar kimi olmayın ki, onlar firqələrə bölündülər. وَاخْتَلَفُوا مِنْ بَعْدَ مَا جَاءَهُمُ الْبَيِّنَاتِ Onlara dəlillər gəldikdən sonra onlar aralarında ixtilafa düşdülər. Ucaq Allah Subhanahu wa Taala bu insanlar barəsində buyurur ki, أُولَٰئِكَ لَهُمْ عَذَابٌ عَظِيمٌ Onlar üçün yəni, böyük bir əzab var. Deməli, bu ayət-i kərimədə ucaq Allah Subhanahu wa Taala bizi çəkindirir. Qeyri-müsəlmanların, qeyri-iman əhlinin yoluna tabi olmaqdan, hansı ki onlara din gəlmişdi və həmsi onlara açıq aydın dəlillər gəlmişdi, onlar bununla yanaşı bölündülər və həmsi ixtilafa düşdülər. Və sonra isə başqa ayət-i kərimədə, ucaq Allah Subhanahu wa Taala ki, ənə hədə sıratı müstəqimə fəttəbi'uhu və lə tətəbi'u subulə fətəfərraqə bikum ən səbilihi. Ucaq Allah Subhanahu wa Taala buyurur ki, bu mənim yolumdur. Yəni, doğru, düzgün yolumdur, ona tabi olun və başqa yollara isə tabi olmayın. Hansı ki, o yollar sizi Allahın yolundan uzaqlaşdırır.
Demek Allah Subhanahu ve Teala burada hakkı nedir? Tekste getirdi. Yani yol, düzgün yol, doğru yol bir denedir. Ama batıl yollar barisinde özellikle Allah Subhanahu ve Teala es-subur, yani zemine getirdi. Demek yollar ise, batıl yollar ise çoxdur ve bu ayet-i kerimeni de tefsir eden Peygamber sallallahu aleyhi ve sellem bir hadisidir. Allah Resulü sallallahu aleyhi ve sellem bir gün bir xat çekir, 100 xat ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, yani bu yol Allah'a aparan yoldur. Ve sonra hemen xattin sağından solundan xatlar seçir. Bir yok bir neyse xatlar seçir. Həm sağından, həmsindən solundan. Ve Allah Resulü sallallahu aleyhi ve sellem o xatlar barisinde buyurur ki, xat yok. Xatlar barisinde buyurur ki, bu xatların başında bir şeytan durur ve insanları nədir? Hemen yola çağırır. Ve sonra ise hemen bu ayeni okuduğumuz bu ayeni okuyor. وَأَنَّ هَذَا صِرَاتِي مُسْتَقِيمًا فَاتَّبِعُهُ وَلَا تَتَّبِعُ السُّبُلَ فَتَفَرَّقَ بِكُمْ عَنْ سَبِيلِهِ Bu benim yolumdur ve ona tabi olun. Ve diğer yolları ise tabi olmayın ki Allah'ın yolundan uzak düşmeyesiniz. Demeli, hak yol birdir. Ama batıl yollar ise çoxdur. Ona göre insan çalışmalıdır ki hak yol üzerinde sabit olsun ve bunu Allah'dan həmişə istesin. Ve sünnədən dəlillər ise bundan kifayətlənək. Sünnədə gələn dəlillərdə cemaat olmaq barəsində bir gün sahaba buyurur ki, Allah Resulü sallallahu aleyhi ve sellem bizə namaz qıldırdı və sonra üzünü bizə tərəf çevirdi və bizə çox gözəl bir möcüzə elədi və həqiqətən o möcüzədən sahaba buyurur ki, bizim yəni gözlərimiz yaşardı, qəlblərimiz titrədi. Dedi ki, ey Allahın Resulü, bu möcüzə sanki vida eləyənin edənin möcüzəsinə bənziyir. Bizə neyi əmr edirsən, neyi vəsiyyət edirsən? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sizə tövsiyəm Allahdan qorxun, üzərinizə həbəşi qul seçilsə belə ona eşidin və itaat edin. Yəni rəhbərə eşidin və itaat edin. Həqiqətən də məndən sonra sizdən kimlər yaşasa, onlar çoxlu ixtilaflar görəcəklər. Belə olduğu təqdirdə mənim sünnətimdən və həmsə Raşidi xəlifələrin sünnətindən yapışın və o yoldan azıd işlərinizlə möhkəm tutun və dinə gətirilmiş yeniliklərdən çəkinin. Həqiqətən də dinə gətirilmiş hər bir yenilik bidət və hər bir bidət isə zəlalətdir buyurur Peyğəmbər sallallahu aleyhi ve sellem. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisdə bizə əmr elədi ki, cəmaat olaq, yəni rəhbərin ətrafında olmaq və həmsinin də yəni Peyğəmbər sallallahu aleyhi ve sellem və həmsinin onun sahabələrinin yolundan azı dişlərimizlə yapışmaq. Yəni belə insan cəmaatda ola bilər, belə insan özünü qoruya bilər. Əgər bidətlər olsa, kimsə bidətə çağırsa və insan bidətin arxasında getsə, deməli o insan təfriqəsizliyi yaradan insandır. Və sonra isə başqa bir hədisdə də Hüzeyfə ibn Yəmən radiyallahu anhudan gələn hədisdə, az öncə qeyd etdiyimiz hədisdə, lakin bu hədis bir yaxşı hədisinin davamıdır. Hüzeyfə ibn Yəmən radiyallahu anh buyurur ki, insanlar da Peyğəmbər sallallahu aleyhi ve sellemdən xeyir barəsində soruşurdular. Mən isə Peyğəmbər sallallahu aleyhi ve sellemdən şər barəsində soruşurdum ki, qorxumdurdum ki, birdən ona düşərəm. Və Allah Resulü sallallahu aleyhi ve sellem dedim ki, ey Allahın Resulü, biz deyir, cahiliyyə dövründə idik, şər bir vaxtda idik. Lakin Allah Subhanahu ve Teala bizi bu İslamla izzətləndirdi, bizə bu İslamı göndərdi və buyurur ki, ey Allahın Resulü, bu xeyirdən sonra, hansı ki Allah Subhanahu ve Teala bizi İslamla izzətləndirib, bundan sonra yəni bir şər olacaqmı? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bəli. Və sonrası sahaba buyurur ki, ey Allahın Resulü, bu şərdən sonra bir xeyir olacaq mı? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bəli, lakin orada qarışıqlıq olacaq. Sahaba soruşur ki, ey Allahın Resulü, o mə dəxanuhu, o qarışıqlıq nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, yəni o qarışıqlıq ondan ibarətdir ki, yəni mənim sünnətimdən, yəni insanlar olacaq ki, mənim sünnətimdən başqa bir sünnəti və həmsə yolumdan başqa bir yolu tutan bir qövmlər olacaq. Onların bəzilərini tanıyıb, bəzilərini isə inkar edəcəksiniz. Yəni onların bəzi əməllərini yaxşı, bəzi əməllərini isə pis sayacaqsınız. Və sonra isə sahaba buyurur ki, Allahın Resulü فَهَلْ بَعْدَ ذَلِكَ الْخَيْرِ مِنْ شَرِ Yəni bu xeyirdən sonra şər varmı? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bəli, cəhənnəmin qapısı ağzında durub gözləyən dəvətçilər var, cəhənnəmə çağıran dəvətçilər var. Kim onları icabət edərsə, onları oraya daxil edərlər. Və sahabı buyurur ki, ey Allahın Resulü, onları bizə vəsf elə. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, onlar, yəni,
bizim cinsimizden ve həmçinin bizimle danışan bir qövümdür. Ve sahabe soruşur, ey Allah'ın Resulü, belə olduğu təqdirdə, əgər onlar olsalar, o zəlalətə sağıran imamlar, bidətçilər, bizə nəyə əmr edirsən? Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, müsəlmanların cəmaatının yanında ol və həmçinin müsəlmanların imamının rəhbərinin yanında ol. Ve sahabe buyurur ki, ey Allah'ın Resulü, birdən cəmaat olmasa, imam da olmasa, yaxşı, bəs onda necə? Peygamber sallallahu aleyhi ve sellem o zaman o firqələrin hamısını tərk elə. Hətta ölüm sənə sən bir ağacın kötünü dişləmiş halda ikən yetişsə belə. Yəni bu onu göstərir ki, Peygamber sallallahu aleyhi ve sellem yəni bu hədisdə bizi çəkindirir, yəni parçalanmaqdan, təfriqəsi yaratmaqdan, hətta elə bir dərəcədə çəkindirir ki, hətta orada yəni cəmaat olmasa, nə də bir rəhbər olmasa, aydındır. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, yəni o insanların hamısından uzaqdır. Yəni bir qırağa çəkil, hətta ölüm sənə gələnə qədər. Və sonuncu hədisdə isə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Uca Allah subhanahu wa ta'ala sizin üçün üç şeyi bəyənir, üç şeyi isə xoşlamır. Onlardan bəyəndiyi şeylər, ona ibadət edib, ona heç bir şey şərik qoşmamağınız və həmsə hamınıqla Allahın ipindən yapışıb, parçalanmamağınız. Xoşlamadığı şeylər isə dedikodu, həmsindən çoxlu sual və həmsindən malı zaya vermək, boş yeri xərcləmək. Və bu, qısa və müxtəsər yəni, müqəddimə idi. Allah subhanahu wa ta'ala'dan dilerim ki, Allah azze ve celle bizi eşidi faydalanan qullarına eləsin. Allah subhanahu wa ta'ala bizi Qur'an ve sünnə üzərində sabit eləsin. Subhanakallahumma bihamdika, eşhedü en la ilaha illa ent, estağfiruka ve etubu ileyk.